Sabunçu rayonu Bakıxanov qəsəbəsi Fikrət Tağıyev küçəsində yerləşən park baxımsız vəziyyətdədir. Pionerlər parkı adlanan məkan illərdir hasarlanıb və heç kim bura nəzarət etmir. Уже, наверное, 20 il. 20 ildir ki, park bu vəziyyətdədir. Heç kəs gəlib onu təmir etmir. Biz əlbəttə istəyərdik burada oturacaqlar qoyulsun, yerlənəcəklər olsun. Bir sözlə, uşaqların əylənməsi üçün hər cür şərait yaradılsın. Heç nə yoxdur, heç nə, nə ilə dincəlsinlər bu uşaqlar, nə ilə əyləncələnsinlər. Heç nə yoxdur, şərait yoxdur. İstəyərdim ki, orada müasiri yoxsun, gələcəyə yaxşı skamikalar olsun, oturaq, körpələr olsun, sevinsin, əyləncə olsun. Biz də ürəklə gələk, orada istirahat edirik. Razin parkı var, deyək, aşağıda Kurukda. Onlar, bax, elə bir qəşək gözəlləşsələr, açıq, hamı girir, oturur, istirahat edib, gedir. Bax, elə cəddələr yaxşı olur. Məsələ ilə bağlı Bakıxanov qəsəbəsi İnzibati Ərazi Dairəsi üzrə nümayəndəliyin mövqeyini öyrəndik. Bakıxanov qəsəbəsi Fikrət Tağıyev küçəsində yerləşən ümumi sahəsi 8500 kvadrat metr olan park Azərbaycan Respublikası Elm və Təhsil Nazirliyinin balansındadır. Onu da nəzərinizə çatdırırıq ki, həmin ərazi rayon Kommunal Təsərrüfat İdarəsinin dislokasiyasına aid olmasa da, idarənin əməkdaşları tərəfindən dəfələrlə tullantılardan təmizlənmişdir. Eyni zamanda Sabunçu rayon İcra Hakimiyyəti tərəfindən qapalı vəziyyətdə olan parkın bərpası ilə əlaqədar dəfələrlə aidiyyatı qurumlar qarşısında məsələ qaldırılmışdır. Elm və Təhsil Nazirliyindən isə bildirildi ki, Sabunçu rayonu, Bakıxanov qəsəbəsi, Fikrət Tağıyev küçəsi 1 ünvanında yerləşən bina keçmiş Bakı şəhəri 47 nömrəli məktəbdən kənar tərbiyə işi mərkəzinə mənsub olub. Hazırda həmin müəssisə Respublika Uşaq Gənclər İnkişaf Mərkəzinə birləşdirilib. Qəzalı vəziyyətdə olan binanın yenidən tikilməsi və təmiri nəzərdə tutulub. Bina ilə bağlı fikirlər başa düşüləndir. Bəs onun ətrafı abadlaşdırılacaqmı sualına qurumdan cavab ala bilmədik. Ümid edək ki, qəzalı deyilən, əslində isə tamamilə yararsız olan bina yenidən qurulanda onun yerləşdiyi ərazi də nəzərə alınacaq. Rövşən Tahir, Həsən Ağadadaşov, Nərmin Səfərli.